Hamını salamlayıram. Mən Gülyəm Yıxra, sevimli dad kanalıma hoş gəlmişsiniz. Mən bugün aldığım kosmetik qaş üçün əşyaları sizlərlə paylaşacağam. Videolarımın, vloglarımın birində də bir xanım mən qaşlarımı göstərərkən demişdi ki, siz hansı kraskadan istifadə edirsiniz? Adını soruşmuşdu. Mən də bir qərara gəldim ki, elə çəkib göstərim qaşım üçün istifadə etdiyim bir şeyləri. Həm özüm də məşğul oluram, qaş almağı bacarıram. İşdə, yəni kim yani xahiş etsə onun qaşını asanlıqla ala bilərəm. Xoşlarına da gəlir. Heç də pis alınmır. Və mən qaş aldıqda nələrdən istifadə edirəm? Burada göstərəcəyəm. Bizə belə bir kraskanı vurmaq üçün qulaq təmizləyən lazım olur. Mənə adətən. Və makyajı silmək üçün belə bir ponçiklər. Yəni pambıq. Yumru. Bundan da mənə lazım olur. Adətən kraskanı qaşın üzərindən silərkən. Və olmazsa olmaz mənə uşaq kremi lazım olur. Yəni qaşı kraskalayarkən kraska qaşdan əlavə ətə bulaşmasın deyə, yəni alına və yaxud da üzə bulaşmasın deyə və yaxud da izi qalmasın deyə qaşı kraskalamamışdan əvvəl bu kremi qulaq təmizləyən vasitəsilə, yəni köməkliyi ilə qaşın kənarlarına vururam və ondan sonra qaşı kraskalayıram. Ona görə də bu kremlə mən həmişə istifadə edirəm. Uşaq kremidir. Və təzə aldım mən. Belə bir qaş alan aldım. Pinset. Ucu belədir. Bilmem görsənir ya yox. Çox asandır. Yəni qaş alarkən insanı yəni çindikləmir gözləri, göz ətrafında olan əti, yəni çindikləmir, yəni rahat olur. Çox rahatdır. Təzə almışam. Və əlbəttə ki qaş üçün qayçı. Uzun artıq qaşları kəsməkdən ötürü mən belə istifadə edirəm qaş alarkən. Və 2 ədəd kraska aldım. Dediyim kimi, xanım soruşmuşdu ki, hansı qaşlarınıza hansı kraskadan istifadə edirsiniz. Və indi göstərmək istəyirəm. Adı görsənir. Estil. Estil kraskasından istifadə edirəm qaşım üçün. Mən burada 2 rəngdən götürdüm. Demək olar, bu qara rəngdir. Təmiz qara rəngdir. Bu isə biraz qaralı, kariçnili rəng. Amma mən qara rəng mənə elə də çox adamı belə ciddi göstərir, qaş qabaqlı göstərir. Ona görə də mən həmişə qaralı karışını bir rəngdən istifadə edirəm qaşlarım üçün. Və salonda da mənə imunlu, yəni bu kraskadan mənə vurdular qaşım üçün. İndi istərsəniz açıb göstərərəm içərisini. Karışını olan kraskanı açdım. İçərisindən belə çıxdı kraska. Və bu da bunsuz yanı olmur. İkisini də əlavə edirsən, qatışdırıb qaşlara vurursan. Və belə bir şey qoydular. Qaşa kraskanı tətbiq etməkdən ötürü, amma bununla rahat deyil. Mən ona görə də qulaq təmizləyəndən istifadə edirəm. Elə bil ki bir qədər bundan əlavə edirik qaba. Bir qədər bundan bu kraskadan əlavə edirik qaba və bir az da elə bil ki 3 damcı da bundan. Və qarışdırırıq və asanlıqla dediyim kimi kremi qaş kənarlarına vurandan sonra kraskanı qaşlarımıza tətbiq edirik. Bu qədər əzizlərim. Mən istəyirdim ki istifadə etdiyim qaş üçün yəni instrumentləri sizlərlə paylaşım. Bunları dediyim kimi yeniləmişəm. Hamısı təzədir. Köhnələri istifadə etdim, qurtardı. İşdə də yəni yaxınlarımı, tanışlarımı qaşlarına alıram. Baldızlarımın da qaşlarını mən alıram. Yəni bir qədər klientlərim var, yəni tanıyan. Hələ pastyanlı mənə yəni qaşlarını aldıran insanlar var. Onlar üçün almışam. Professional kraskadır. Qiyməti də elə də çox ucuz deyil. Belə, bugün bu qədər əzizlərim. Əgər suallarınız varsa, qaşla əlaqədar və yaxud da kraska ilə əlaqədar videonun aşağısında kommentariyalarda mənə yazarsınız. Bildiyimin qədərini cavablayaram. Sağ olun, izlədiyiniz üçün təşəkkür. Hələlik yeni videolarımda görüşənə dək.